Vuruşu nokta ölçülü öz toprağımız için zaten burada da bize sunuluyor. Bizim bize verdiğiler değer buluyor, kıymet buluyor. Sonra dilaçı gazlara hürmet var, gazlara her yerde hürmet var. Ben de içime hiçbir organ tarafından hürmet görmedim gazlara karşı. Sosial şəbəkələrdə yayılan videoda 2-ci Qarabağ müharibəsi qazisi deyir ki, müharibə zamanı mina patlaması səbəbindən sağ ayağını itirdiyini və bir çox yerlərindən xəsarət aldığını deyir. Bütün bunlara baxmayaraq ona 3-cü qrup əlillik veriləcəyini dediklərini deyir. Qazimiz onu da qeyd edir ki, bəs deyirdilər qazilərə hər yerdə hörmət var, lakin mən heç bir qurumda qazilərə hörmət görmədim dediyini deyir qazimiz. Daha ətraflı qazimizin öz dilindən eşidək. Novruz Mazurov, 2-ci Qarabağ müharibəsinin qazisiyəm və müharibədə minomet patlayış nəticəsində sağ ayağım amputasiyonluq, demək olar ki, bizdən 4 parmağı aşağı, biz bilməm, buna protez qoyacaq, qoymayacaq. Sağ ayağım, demək olar ki, işləmi hissiyyətim yoxdur, sağ ayağımda hissiyyət yoxdur, sağ qulağımın tərbəsi deşilib. Sağ gözümdə qəlbə girib çıxıb və burada qeyd olunub ki, bu yüz var, kişədə bulanılıq var və zəifələ var. Bunun hamısı kitabda qeyd olunub, mənə şəhətdən bu görür, hamısı oldu qeyd olunub və Vedikör verdiyi qərar mənə 2-ci qrup əlilikdir. Başa düşmürəm, biz gedib buluşuruq, döyüşürük, öz toprağımız üçün gətirib burada da bizə sunuluruq. Bizə verdiklər dəyər budur, qiymət budur, sonra deyiləcək qazilərə hörmət var, qazilərə. Her yerde hürmet var. Ben de içime hiçbir organ tarafından hürmet görmedim gazilere.